Ayədə ki, Allah buyurur, وَلَا تَنَابَزُوا بِالْأَلْقَابِ Bir-birinizi pis ləqəblərlə çağırmayın. Adətən, bu cahiliyyət dönəmində belə şeylər var idi. Cahiliyyət dönəmində o müşriklər ki, öz aralarında nələrsə edirdilər, imana gələndən sonra, bugün də bəzilərinin görsən, el arasında belə bir şey var. Biri tövbə eləyib qayıdanda baş sərçisi ki, məsələn, dünəni izən, yəni tənə ilə hansı sözlər özləri bilir də, bu əslində o cahiliyyət dönəmindən sızıb bugünümüzə gələn bir haldır. Allah niyə buyurur Peyğəmbərimizə birbaşa? وَلَا تَنَابَزُوا بِالْأَلْقَابِ وَلَا تَنَابَزُوا Yəni, sən əgər onu pis ləqəblə çağırsın, o da səni nə edəcək? Qarşılıqlı. Yəni, sən edirsənsə, o da onu sənə edəcək.